Sahir bayramı her gün sizinle. Şok kalmadan maraklı konaklar. Her sözümüz tam samimi olan. Dünya deve diyecek öz sözü. Koşul bize ve şahit olursun. Her istesi burada seslenen tam samimiydi. Bizim sebepler tam samimi. Tam samimi sebepler tam samimi.
teşekkürler. Zahid Qubadlı. Nenki Qubadlı Zahid bizim Azərbaycanımızın sevimlisidir. Çox bəyənirəm Zahidin doğrudan ifalarını. Ona görə də əl çəkmirəm ondan. Fürsət olan kimi tez çağıram efirimizə. Ümumiyyətlə, mən klarnet alətini çox bəyənirəm. Amma onu gözəl ifa eləyəndə bilirəm ki, onun belə xüsusi bir pərəstiş eləyənlər var. Xüsusilə Bakı kəndləri, ondan sonra üzü şimal bölgəsi klarnet azarkeşləridir. Müəyyən bölgələrimiz var ki, onlar o qədər sevmirlər. Amma elə bölgələrimiz var, onlar çox istəyirlər. Və mən bilirəm, Zahidin də ifasını mükəmməl istəyəcəklər. Hər vaxtınız xeyir olsun, əziz tamaşaçılarımız. Xoş gördük hər birinizi. Hər birinizi xoş gördük. Elə tamaşaçılarımızla yanaşı, mən buradan operatorlarımızı da, səs rejissorumuzu, pultəki rejissorlarımızı salamlayıram. Onlara da həftəmizin ilk günü belə uğurlar arzulayıram. Yaxşı əhval ruhiya arzulayıram hər birinə. Uğurları bol olsun. Uğurlarımız bol olsun deyirəm. Və Humay mənə deyir ki, bugün həmişə belə geyin. Bilmirəm, xoşuna gəlir Humayın. İndi hər halda bilmirəm də oradan buradan, amma Humay deyir ki, Samir həmişə belə geyin. Baş üstə geyinərəm. Geyimimə görə təşəkkürümü bildirəcəm Mərkəzi Bazarın yaxınlığında yerləşən Zozan kişi geyimlərinə. Hürmətli bəylərimiz, buyurun gedin Zozana, oradan geyinin, oradan keçinin 050-055-302-17-17 əlaqə telefonlarıdır. Saç düzümümə görə Masazırda Qurtuluş 93 yaşayış masivində yerləşən Karizma studiyasında Mir ustaya təşəkkür edirəm. Əli qolu var olsun. Mir mənə deyir ki, mənə heç bir qüvvə... Təsəvvür edirsiniz də, bax, operatorlarımız da o qənaət edilər. Deyir, heç bir qüvvə məni saat 8-də hər gün salona gətirə bilməz. Gör, deyir, sən nə qədər çox istəyirəm ki, hər gün saat 8-də gəlir. Allah ondan razı olsun, Allah balasını saxlasın. Aha. Və proqramımıza əziz tamaşaçılarımız, rekord günə baxan tumlarının və rekord məktəbli kökələrinin, o cümlədən sirk, plaster, maye, divar örtüklərinin və Xəlifə Şarlı Sarayının sponsorluğu ilə baxırsınız. Marketlərdən rekord günə baxan tumlarını xəbər alın. Tərkibi Y vitamini ilə zəngin günə baxan tumlarının bütün paketlərində hədiyələr var. Bir-birindən maraqlı məişət avadanlıqları, həm çırt həm qazanın. Bundan əlavə pul qazancı da əldə edə bilərsiniz. 100 manat, 50 manat, 20 manat, 10 manat, 5 manat civarında da əskinazların 4-ə bölünmüş kopyaları həmin paketlərin içərisindədir. Rekordun məktəbli kökələri, adı məktəbli kökələridir. Valla elə böyüklərimizin də ağızda adına uyğundur. Marketlərdən soruşun. Digər sponsorumuz Silk Plaster Maye Divar Örtükləridir. Telefon nömrəsində görürsünüz efirdə. Hürmətli tamaşaçılarımız evlərinizin divarında Silk Plaster Maye Divar Örtüklərindən olsun. Bax, bizim studiyamızın divarları Silk Plaster'in o maye divar örtükləri ilə bəzənib. Yəni, kağız aboylar artıq qaldı geridə. Qaldı geridə. Siz bax, bu parça aboylardan alın, istifadə edin. Tərkibi, bilirsiniz, barama ipəyinin lifləridir. Ağaç eroziyası kleydən ibarətdir. 6 litre su ilə qarışdırırsınız. Başqa paketlərə yığırsınız. 8-9 saat qalır. Ondan sonra bax, belə vurursunuz divara. Göz qabağındadır. Yəni... Yalancı tərifə ehtiyac yoxdur məncə. Həyat evlərində yaşayan insanlar çox şikayət edirlər ki, evimiz nəmişlik olur, rütubət olur. Bunlar nəmişliyi, rütubəti içəri keçirtmir. Bir mənalı olaraq bunu bilmiş olun. Təşəkkürlər. Növbəti sponsorumuz Xəlifə Şadlı Saraydı. Azərbaycanımızın bütün regionlarında sirk plasterdən var. Harada aboy mağazaları var, orada silik plastikin, orada vitrinlərin görürsünüz. Xəbər alın sadəcə. Xəlifə Şadlı Sarayı bilirsiniz, hürmətli tamaşaçılarımız, iki geniş zalı ilə sizin ziyafətləriniz üçün ən əlverişli şərait olan gözəl bir məkandır. Xəlifə Şadlı Sarayında övladlarınızın toy büsatlarını, xına gecələrini, nişan mərasimlərini həyata keçirdə bilərsiniz. Xəlifə Şadlı Sarayı doğrudan da analoqu olmayan bir məkandır. Ora gedib gələn bunu daha gözəl bilirlər, amma... Gedib gəlməyənlər də bundan sonra düşünürəm, gedib gələcəklər. Xəlifə Şadlı Sarayının 1-2 mərtəbəsində Şərq Ticarət Mərkəzi qapılarının bütün müştərilərinin üzünə açır. Siz buradan qadın, uşaq, kişi geyimləri, ayaqqabları, parfümlər, aksesuarlar nə lazımdırsa, siz belə deyək də oradan ala bilərsiniz. Amma həmin məkanın zirzəmisində bütün növ təsərrüfat malları və məişət avadanlıqları da münasib qiymətlərlə satışdadır. Sadəcə gedib almaq lazımdır. Nə axtarırsınızsa, başqa yerə getməyə ehtiyac yoxdur. Siz bircə yer bilin ki, ora xəlifədir. Qonaqlarım, Zahid Qubadlı.
Bugün doğum gününü. Doğum günüdür Zahid'in. Ben haber tuttum. Dedim gel kardeş. Bir yerde tam sevimli tamaşasılarıyla bir yerde geyit edek. Zahid'in 14 yaş, 41 yaşı tamam olur. Bugün Zahid Qubadlı stüdyomuzda da tebrik edirəm doğum gününü. Benim hemkarım Dünya Televiziyasıyla əslində o da bir başlangıcı demişdi. Hal-hazırda Lider Televiziyasında çalışır. O da Azərbaycanımızın sevilən televiziyalarından biridir. Ve Humay Hanım Muxtarova teleaparıcı qonağımızdır. Digər bir qonağımız var. Mən o qonağımı da bura dəvət edim. Şahin Doktor. Hürmətli arıqlamaq istəyənlər, artıq çəkini atmaq istəyənlər. Bugün bizim Güney Azərbaycanımızdan, İran İslam Respublikasından Şahin Doktor qonağımızdır. Şahin Doktor, Humay Hanıma yaxın əyləşin. Salam vermək istəyirəm Humay Hanıma. Salam. Hoş gəlmisən. Davasız, dermansız, yeyərək, içərək, həm də nə qədər yeyirsinizsə yeyin, arıqlayırsınız. Hipnozla sizi arıqladır. Yəni, həm psixolog olaraq, həm də bu işin uzmanı olaraq sizi hipnozla arıqladacaq. Şahin Doktor buradadır, telefon nömrələrində röya. Zəhmət olmasa təqdim eləyək. Bizim digər bir nəğməli qonağımız var, onu da dəvət eləyim, amma ifası ilə yox. Elə, belə dəvət eləyim, gəlsin Zahidin yanında əyləşsin. Deməli, bəxları bizim Əli Hüseynov deyir ki, qonaqlar kimdir? Qonaqların hamısının adlarını sevmişəm. Söhbət meydana gələndə deyir ki, meydan çox yaxşı oğlandı. Deyirəm, görürsən, hər kəsin dilindən bunu eşidirəm ki, meydan çox yaxşı oğlandı. Çox yaxşı insandı. Söz məsir mənasında. Mən o aləmizdəki üzüntülü anlarda düzdür, orada görüşə bilmirdim meydandan, amma eşidirdim ki, meydan müntəzəm gəlir, gedir. Gəldi hətta o vaxtı rəhmətli yanıma qan verdi, mənim xəbərim olmamışdı. Yəni, çox narahat idi mənə görə, Allah ondan razı olsun. İnsanın pis günündə, yaxşı günündə meydan həmişə onun yanındadır. Day, bu insan necə pis adam ola bilər? Meydan Əskərov, meydan buyur. Mənim qardaşım, buyurun, ikimiz də elə bir sözləşmişik. Sağ ol, buyur, əyləş. Qardaş, təbriklər. Necəsən, nə var, nə yox? Necəsiz, xoş gördük. Buyur, əyləş meydan müəllim. Buyur, heç tamaşaçılardan salamlaşmamışsınız, hamınız. Sən imkan verirsən ki, bir salamlaşam. Buyurun. Salam olsun Azərbaycan elinə, bütün dünyada yaşayan bütün Azərbaycanlıları salamlayıram. Eləcə də Ramazan oruçluq bayramı münasibətlə təbrik edirəm. Hər evə, hər ocağa xeyri bərəkət arz edirəm. Allah bütün keçən günlərimizi yerdə qaldı, gələn günlərimizi xeyirli eləsin inşallah. Bir daha təbrik edirəm. Dünya TV kollektivini də təbrik edirəm və başlayıranız məlum olmaqla. Qardaşımı da təbrik edirəm. 14 yaş tamam olur. 14 yaş münasibətlə inşallah neçə-neçə illər keçir. Şairə də bizim həkimimizi, bəli. Allah köməkimiz. Bir dənə xanımımız var, gülümüz var, ona da gözəl günlər arz edirəm. Sadi mənim necəsiz, nə var, nə yox? Yaxşısınız. Adam zahid danışmaqla arası yoxdur, qardaşım. Təsəvvür ki, adam doğum günün qeyd edəyəndə elə belə kövrək olur, elə belə sakit olur, elə belə həssas olur ki, bilmirəm nədəndir, yaşının üstünə yaş mı gəlir, yoxsa hər kəs onu təbrik mi eləyir, nədənsə çox həssas olur. Təbrik edirik sənə. Çox sağ olun. Hər həm öz işi var, danışmaq həm var, mənəsə mənəkə də ifadə aid. Humay, necəsən, nə var, nə yox? Salam, əvvəla hər kəsin günü aydın olsun, yeni həftə gününüz uğurlu olsun, əziz tamaşaçılar, bütün qürbətdə olan Azərbaycanlılarımızı, bölgələrdə, rayonlarda hər kəsi salamlayıram və Samir qardaşıma təşəkkür edirəm ki, bugün çoxdan da gəlmirdim, onu görmürdüm. Təşəkkür edirəm. Görüşdük və çoxdan darıxmışdım sənin üçün. Doğrudan da bugün yerinə düşdü. İgidlərin yanında özümü necə hiss eləyə bilərəm. Həm ortadan oturmuşam. Biz elə yeri seçmişik ki sənə. Yerin rahatdır. Şahin Doktor, siz necəsiz? Təşəkkür edirəm. Mən də öz növbəmdə tamam Azərbaycanlılardan, bu tay Azərbaycan, İran Azərbaycanı, İranlılardan hamısına bayramı, oruçluğu təbrik deyəm və müvəffəqiyyətlilərin Allahdan arzu edəyəm. Bavar nəyə qotayda? Salamətçilik. Salamətçilikdə. Şahin bəy, siz orada fəaliyyət görsədə sizdə? Orada mən İranda, bəli. Klinikaların birində? Klinika, iki dənə klinikada. Siz bimaristan deyirsiniz? Biz klinika deyək, ora klinik deyək. Hə, ora klinik deyirsiniz? Klinik deyək. Bimaristan xəstəxanadır? Bimaristan xəstəxanadır. Xəstəxanadır, deməli, meydan müəllim, Şahin Doktor, bilirsiniz, həm psixologdur, həm də bu hipnoz işi ilə məşğuldur. Hipnozla, insana hipnoz eləməklə insanı arıqladır. Artıq çəkidən insanı azad edir. Yey, yey, çək, çək,
Söhbet çaydan gelir. Ye ye, içe içe, ne kadar sen çay iç, su iç, şire iç. Üste gel ye. Bilmiyorum neyini yersin. Korkutmuyor. Neyini yersin, zeyn bir güz bilek. Benden soru şeyler. Benden soruşurlar ki, ne eləyirsiniz? Siz verziş veriyorsunuz. Hatmen arıxlaylar diyorum, yok ben verziş vermeyeyim. Benden soru şeyler, az yeyler. Hatmen İran'da biz diyor o rejim. Rejim saxlama. Rejim saxlayırsınız diyorum, yok rejim saxlamaq. Başdandı bunlar hamısı. Beynlendi. Beyin bize dəstur verir, ferman verir ki biz arıx olaq. Beyin mənə deyir ki, mən neçə kilo olum? 50 kilo, 100 kilo. O beyin. Gözlərinizi yumsuz, özünüzü o şəkildə görəcəksiniz ki, varsınız. Biz beyindən başlayıq, qayıtması da yoxdur. Yəni, əvvəlcə biz beyindən başlayıq. Tərəf özü bilir ki, neçə kilodur. Soru şey, sən gözləri yum, özü gör. Gözün yumək, özün 80 kilo, gözün yumək, özün 100 kilo. Nə mənə görsə, o cür olmalıdır. Biz deyərik ki, nə istəsin, nə tövsün aşığa, o çıxacaq qaşığa. Yəni, nəyə fikir eləsin, onu... Məsələn, 10 seansa, 10 gün, belə deyək də, 10 gün çəkir 10 seans. 10 seans, 15 seans, adamla adam fərq eləyir. Bəzi adam 10 seans... Tutaq ki, bir 80 kiloluq bir xanım və yaxud bir bəy, 10 seansa nə qədər çəki atır? Qalıb, bir dənə nüqtə budur, adamlar bir-birinlə fərqlidirlər. Fərqləni. Bəzi adam var tez düşək, 10 seansda həll olay, müşkülü, arıxlay. Bəzi adam var 15 seansa. Yəni, ən uzağı 15 seansıdır. 15 seansaca da arıxlay. Seansın arasında nə qədər məsafə var? Nə qədər məsafə var? Mən elə 10 deməksin. Qalıbdır. Bəzi adam olay bir həftə, bir həftədən bir, 7 gün soğuşay, bir də gələk mənim yanıma. Bir həftədən sonra. Bir həftədən sonra. Bir zaman olay yola düşəndən sonra azal, çoxaldıyam. Ayda bir dəfə görə biləyəm. Nəhayət də, məsələn, bu adam 3 aya, 4 aya qutarıyım. Tamam. Deməli, Şahin doktorun telefon nömrəsini görürsünüz, əziz tamaşaçılarımız. Həm Azərbaycan nömrəsi var, həm də İran İslam Respublikasında o işlətdiyi telefon nömrəsi var ki, o nömrə ilə əlaqə saxlaya bilərsiniz. Düşünürəm ki, artıq çəkidən əziyyət çəkən insanlarımız doğrudan da min cür dava dərmanlarla, pəhrizlərlə, orqanizmlərlə bir, belə deyək də, çox ziyan yetirənlər var ki, belə pəhriz saxlayırlar ki, arıqlamaq istəyirlər, yəni yemirlər, içmirlər, amma bunun da sonradan pis fəsadları ilə, hətta idmanla belə, məsələn, arıqlayırsan, biraz belə başını bıraxan kimi təzdən başlayırsan o kilonu almağa. Yəni, amma hipnozla, çox sadə bir üsulla doktor sizi istədiyiniz o çəkidən azad etməyə kömək eləyəcək. Meydan məlim, ümumiyyətən, arıqlayansız yoxsa belə kökələnsiz? Adam var... Mən adətən oturaq həyat keçirdiyimdə insan kökələnməyə meyilli olur da, bu aydın məsələdə. Oncaq ki, mən bacardığım qədər hərəkətdə oluram, bacardığım qədər. Çox hərəkətdə oluram, ancaq ki, istəyirəm ki, biraz da artırmışam çəkini. Ancaq ki, istəyirəm ki, bir 5 kilo, 7 kilo belə artıram. İdmanla məşğulsuz? İdman belə, sadəcə olaraq çox gəzinti ilə məşğul oluram. Məşğulsuz? Belə məşğul oluram da, yəni... Ama deyilsən, iştahlısan. İştahlıyam, ancaq ki, başqalarının yediyini yarsın yeyirəm mən. Sadəcə olaraq iştahım, yəni... Başqalarının yediyini yarsın. Ancaq ki, narahat olmaq istəmirəm, yəni az yeyirəm, az yeyirəm. Yeməz yerəm, ola bilər stres adamı kökəldir, stres adamı kökəldir. Stresə mi kökəldir? Stres kökəldir, ona görə cəmiyyətdə elə bir vəziyyət olur ki, məsələn, insan, həkim deyir ki, məsələn, arıqlanmaq üçün beyin idarə edir də. Ağa, mən bilsəm ki, beynim bir dənə arıqlanmağa yönətmişəm, arıqlayıb 50 kilo olaraq. Ancaq beyin axı səhərdən axşama qədər beyin işləyir, görə-bizərə problemlər, görə-biz işlər, bundan hamısı insana... O da öz Elə çox yox. Çox yox? Amma maşallah, kilo olursan. Kilo olur. Elə də. Normal məncə. Normal? Doktor bilə qalır. Neçə şiş kebabı yiyirsən bir oturmalı? Allah yox, elə bir şiş. Bir şiş? Neçə şişdə? Çox yəndə. Buranın şişindən söhbət gedir, yoxsa bölgələrimizdə olan şişdən? Bölgələrimizdə bol olur da, burada ikinə var. Elə bir şiş.
Normal mənim elə gəlir, zahidi belə görmüşəm. Mən elə bilirəm ki, yeməkdə əsas çörək insanı kökəldir. Yəni deyirlər də, mən də hiss edirəm onu. Həm insanı narahat edir çörək. Həm də ki, deyərdim ki, Allah-u Teala elə ona görə buğda dənəsini o vaxt elə haram edibmiş də. Yəni, adam... Nə ilə? Düyü. İranda da düyü çox yeyilir axı. Düyü çox yeyilir. Yəni şərq aləmdə düyüdən çox istifadə olunur. Nəyə görə? Bəs özü deyilər ki, həzmə rahat. Düyü də qənd olur da, ciddi şəkər olur. Şəkər olur, hə? Şəkər də ciddi əyləşir bədəndə. Bədəndə. Mən ümumiyyətən çörək yemirəm. Çörək artıq 2-3 illik qidarəsindən hər şey yeyirəm, çörək yemirəm. Mən də hərdən elə təcrübədən keçirdən çox rahat olurum. Çox rahat. Hər şey yeyirəm də, doyuram da, yadıma da düşmür çörək. Heç yadıma düşmür. Düyü yeyirəm, az yeyirəm da sizin qədər yox. İranda çox yeyirəm. Gecə düyü, gündüz düyü, axşam düyü. Çox yeyirlər ancaq yenə də... Çox yeyirlər də sözdür. Təsəvvür edin, tezdən düyü, günorta düyü, axşam düyü. Onların düyüsüz günü yoxdur. Bəs o xeyirli, yəni belə ziyan edirsə, köpdürürsə, insan narahat edirsə, niyə çox yeyirlər? Oranın düyüsə çox rahat edir, şey düyüdür də, buradakı düyülərdən deyil. Sonra az yeməmək gərək. Az yeməmək gərək? Az yemək gərək. Aa, az yeməlisən düyünü də. Amma sən nə qədər yesən də sən belə görmüşəm. Demək, 10 ildir ki, özümü 45 kilo da çıxaqlamışam. Deyim ki, heç nə yemirəm özümü tam, yeməyim də normal qaydada, sadəcə olaraq idmanımla mütəmadi məşğul oluram. Onda kökələnsən, adam sənə elə baxanda elə bilir ki, sən kökələn deyirsən. Bir həftə idmanla məşğul olmasam, yəni axşam məsələn çörəkdən ümumiyyətlə 10 ildir mən imtina eləmişəm. 10 ildir? 10 ildir mən çörək yemirəm. Yəni, hətta qara çörək deyəndə elə biləm ki, artıq başqa bir şey. Yəni, çörəkdən ümumiyyətlə imtina eləmişəm. Hər şeydə və bir diyeta var idi, onu mənə təqdim eləmişlər, ondan da istifadə elədim, düzdür, mən Moskvadan bir xanım idi, Malda bankaydı, o mənə o diyetanı verdi, inan 10-48 kiloydum, bir həftənin içində mən o 2 kilonu da atdım o diyetayla. Oldun 45 kilo? Hə, oldum 45 kilo, artıq neçə ildir ki, yəni maşallah, qızım çəkisi 49 kilodur qızım, mən özüm 45 kiloyam, məndən göktüm, deyirəm, amma mən də sənin kimi, deyirəm, səhli uşaqsan, yeməyini ye vaxt olanda. Yəni, özümü saxlayıram ki, geyimlərimə. Heyif də o boyda geyimlər. Heyif də o boyda geyimlər, doğrudan belədir. Şahin doktorum, telefon nömrələri gəlsin. İfrət, buyurun, ne deməli? 18 yaşında, 20 yaşında qızlar adətən belə şeylərə çox meyillidir də. Arıqlayım, arıqlayım, arıqlayım. Başa düşünürlər ki, hələ bunların nə yaşı var ki, arıqlanmağı? Onlar 35-40 yaşından sonra arıqlanmaq, məzən arıqladılar özlərini, sonradan mədələrində problem yaradırlar. Yəni, ona görə də... Ona görə də gerək... Deməliyəm ki, baxın, bəzi adam dava yeyir. Dərman yeyir də yəni? Dərman yeyir. Biz deyox, yox. Dərmanların eyni halda ki, məsələn məni arıqla deyilər, ayrı problemlər yara deyilər bədəndə. Başının tükür. Ona görə deyirləri, bir şeyə xeyri varsa, 15 şeyə... 15 şeyə zərəli var. Ziyanı var, dava dərmanı. Ziyanı vardır. Biz deyox, zərəlsiz arıqlamaq nə mənədir? Həmin söz iki siz buyurdunuz. Siz buyurdunuz ki, kiçik uşaqlar, 17-18 yaşındalar, bunlar cavandılar bunlara, biz eləyəmərik, o dərmanları verək yiyələr. Sonra işqal törətməsi olay, sonra müşkül yaratması olay. Bunlara biz ziyansız yol gəziyox ki, nə cür artırıbsan, sağalıbsan, çünki o şəkildə də ənəsən. Şahin doktor, hörmət tamaşaçılarınızı, psixologdur. Hipnozla insanı arıqladır. Yəni, vaxtı-vaxtına yeməyinizi də yersiniz, çörəyinizi də yersiniz, çayınızı da içirsiniz, istədiyiniz qədər su da içirsiniz. Amma sizi hipnozla 10 seansa arıqladır. Bundan danışırıq, Şahin doktorun Azərbaycan nömrəsi də, İran nömrəsi də var. İndi biz meydan müəllimdən bir ifa təqdim edək. Nömrəni təkrarlayıram. Deməli, Pilus 98 bu İran nömrəsidir, 914-152-82-31, yəni ifirdə də görürsünüz. Pilus 98-914-152-82-31, bu deməli İran nömrəsidir. Azərbaycan nömrəsi belədir, 055-lə 524-78-39. 055-lə 524-78-39, belə də ki, mənə də zəng vura bilərsiniz, mən də vasitəçi ola bilərəm. O da 055-lə 269-31-39. Meydan müəllim, buyurun. Sədi Şirazi bir sözünü deyim, sən deyək ki, diyetə deyirik, deyək nə çox yeyir ki, ağırlığı etsin, nə də az yeyir ki, can əldən geçsin.
O da düz sözlü. Güzel şey. O da düz sözlü. Buyurun meydan verin. Güzel bir nəğməni, sənin sevdiğin nəğməni və çox insanların sevdiyi bir nəğməni oxumaq istəyirəm. Ürəyində biri var. Görək ürəyində inşallah. Biri var. Herkesin ürəyində biri var. Allah herkesin ürəyinə görə versin. Jurnalistimiz Şəlalə xanım, Şəlalə xanım Nəriman da bu mahnını çox istəyir. Nə bilim, çox əladır. Biz Meydan Məlimdən Elşənilərində də bərabər olmuşuq. Bu mahnı
bilirəm ki, hər kəsi ayağa qaldırır. Yəni, müğənninin gücü, qüdrəti onun ifalarındadır. Yaxşı mənada, yaxşı apava yaratmalıdır. Meydandakı, maşallah, bu işin bilənidir. Məsələn, meydan müəllimin bir çox mahnıları var ki, onlar toy büsatlarda, biri var, dəbdən düşür, dəbdən düşmür o mahnı. Məsələn, bax, ürəyimdə biri var, ondan qabaq, sarı gəlin, saçlarının sarısı, ondan sonra, yar, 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 o yar bir də mən. Yardayacaq, yardan arı yaşamaram. Hamısı, bu yaxınlarda sözünüzdə kəsim, Yesintikiyə getmişdim, işlə bağlı. Bir məkan idi, bir məkana gəldim, o sarı gəlin mahnısı. Bir də görürüm, hamı düşüb ortaya. Yəni, deməyim, o da ki, Yesentikidə, Pitigorskidə hamı, yəni bütün restoranda ruslar hamı sənə oynayırlar, gəbirəm. Sağ ol, sənə ay meydan, gəlib buralara da çıxın. Şeylə söz yerinə çıxırıb, deməli, Zahidlə, qardaşla bizim iş birliyimiz belə olub da. Yəni, həmişə belə bizim səmiyyətimiz var birimizə. Bu lazım olanda mənə deyək ki, məsələn, meydanlarım, gəl bir işdə, yəni bir mənə dəstək ol. Elə bir düşdü ki, mən elə bu sarı gəlin mahnısını yazan vaxtlar idi. Dedim, Zahid, gəl bir dənə bu mahnına, bir dənə sən bir qəşək bir bəzə də, bu klarnetdən. Dedim, elə ifa elə ki, həm elə belə başlığında belə balaban variantı da olsun. Hansı mahnıda olur? Sarı gəlin, sarı gəlin söhbət. Dedi, nə cür, yəni o qədər gözəl ifa elədir ki orada. Adi bir, yəni deyim ki, texnikanın böyük inkişaf eləyən dövrü deyil də, hələ sən deyə. Elə bir formada inkişaf, takay adına mikrofon var idi. Onunla belə o qədər gözəl ifa elədi. Elə harada da düşür, deyirəm ki, Zahid Qubadlı. Zahid çox istiqadlı. Elə bəzi studiyada, məsələn, bunun yerini verən yox. Həqiqətən, məsələn, Zahid çox istiqadlı musiqiçidir. Belə, demək ki, Humay, meydan məlumdən müqayət olun, meydan mənim gözəl. Bilirsən də. Məsələn, biz aparıcılar, məsələn, aparıcı dostlarımız var ki, onlarla doğrudan gözəl münasibətlərdəyik. Məsələn, mən biləm ki, mənim sözüm Humayın yanında çox keçərlidir. Humayın sözüm mənim yanımda keçərlidir. Və yaxud bu siyahıda bir neçə aparıcılarımız var ki, onlarla sözün əsr mənasında bir dostluq, qardaşlıq, çox yaxın gözəl münasibətlərimiz var. Onlardan da biri Humaydır. Demək, reklamlara ayrılaraq, reklamlara ayrılmadan öncə mən bir məqamı vurgulayım. Səliyandan Tariyel qardaşım var. Qarabağlılar kəndindən. O mənim hörmətli qardaşım. Mən onu buradan bağrıma basıram. Sözün əsl mənasında gözəl insandır, gözəl dostu. Tariyel hamımıza salamlar göndərir. Deyil, kəş ki buralara gəl. Vaxt yoxdur, qardaş. İnşallah belə vaxt tapan kimi gəlir oralara. Onu orada hamı tanıyır bir iş adamı kimi. Geçən parniki zadı. Allah can sağlığı versin. Hə, gəlib işləyə də bilər, ya, indi boş bekarıq. Pulu itiləyir yığırıq, belə də ki, biz gələk işləyə. Elə itiləməyə də biz. Bunlar elə bilər ki, aparıcılar, müğəndilər iş görmür. Bir iş görürük ki, səhər gəli. Bizim belə deyib, orada elə pomidorları yığıb bəziyəcək ki, onu 5 manata satırsansan, 10 manata satacaqsan. Yeni məşhur adamlar yığıqdan. Bu Humay xanımın hazırladığı pomidorlardır, bu Samirin, bu meydan məlum. Reklamlarımızın vaxtıdır, sponsorlarımızdan elə danışmaq istəyirəm. Deməli, proqramımızın sponsorlarından biri Silk Plaster Mayə Divar Örtükləridir. Yəqin ki, tanışsınız, zəhmət olmasa, Uşvik, bizim qırmızılar haradadır, qırmızını görsədim. Sirkula sirmayə divar örtükləri əziz samaşaçılarımız, yəni bilirsiniz ki, bu kağız aboy deyil. Kağız aboy deyil, bu tamamilə təbii ipək parça liflərindən hazırlanıb. Bax, qonaqlarımız da görsün, Medin məlim, bax, Humay, bax, yəni parçadır. Bildiyin ipək parçanın qırıntılarıdır. Kley də içindədir, bir də nə var, bu ağacı ki, belə kəsəndə, şeyi çıxır, un kimi tozu çıxır. Bir də bax elə də, ağacın yongarı da üydülmüşü içindədir. 6 litrə su ilə qarışdırılır bu. Yığılır başqa paketlərə. 8-9 saat qalır, orada şişir. Şişəndən sonra bax, bu qaydada vururuq divara. Otellərdə, evlərdə, restoranlarda, harada divar varsa səs izolyasiyalıdır. Bu otaqdan bu otağa səs keçirtmir. Bayardakı səsi içəri, içəridəki səsi bayara, bəzələ hanım bu şeylərdən narahat olur. Ondan sonra yangına qarşı, yəni az ehtimalı var, yanma riski çox azdır. Haradasa, məsəl üçün o rozetkalarda, filanlarda, bir də görürsən, balacı nəsə, qısa qapam olsa, kağız aboylar onu dəqiqə yanır, taxta olanda, amma bu yanmır. Qalır yerində, bərkiyir, bax, belə bir. Bir də ki, nəmişlik, çöldəki nəmişliyi içəri ötürmür.
çöldeki nemişliği başka kağıza boylarda belədir. Üstü ləkələnir, qaralır, göyərir, adamı boğaza yığır. Göbələklər çıxır. Hə, elə bir ki, bax, göbələk fason bir şeylər olur. Amma bunda olmur. Bunda qətiyyən belə bir şeylər baş vermir. Alın, istifadə edin. Bir paket 4 kvadrat yarımdır. Qiyməti də 13 manatdan başlayır, deyin biləsiniz. Hər yerdə var. Sadəcə bazardan bunu alanda... Rəngləri də var, hə, Samir, fərqli. Hər rəngləri var, hər rəngləri, Humay, hər rəngləri. Olmayan rəng yoxdur. Bazardan alanda siz sertifikat tələb edin ki, sizi aldatmasınlar, bunların reklamlarından istifadə edib, bazarda müəyyən dələduzlar peyda olub, saxta mal satırlar insanlara. Hər şeyin dələduzu var da. Hə, yəni hər şeyin doğrudan da dələduzu var. Qoyun da deyim də, Samir. Mən bütün tamaşaçılarımdan bir dənə ricam var, xaişim var. Mənim adımdan bəzən istifadə edirlər, nə bilim, meydan müəllim prodüseriyəm, meydan müəllim menedjeriyəm, nəysə, nəysə. Valla mənim heç nəyim yoxdur, sadəcə özüm var, telefonum var. Mənim müraciət eləndə mənim özümə müraciət eləndə, başqalara müraciət eləsə deməli o sizi aldadır, bunu demək istəyir. Deməli var belə dənədüzlər, hə? Var, var, var. Sonra, digər sponsorumuz rekord günə baxan tumlarıdır. Dadlı ləzzətli günə baxan tumları bilirsiniz də, həkim bunu daha yaxşı bilər. Y vitamini ilə zəngindir, bir çox xəstəliklərə qarşı çox faydalıdır günə baxan tumları. Amma bu günə baxan tumlarının paketlərinin içərisində hədiyə kuponları var. Həm alırsınız, çırtlayırsınız, həm də qazanırsınız. Toz soran, DVD player, ət çəkən, şirə çəkən, ütü, fin, day nə istəyirsinizsə var orada. Xüsusilə subay xanımlarımız, alın çırtlayın, özünüzə cehiz yığın. Sonra pul axtarırsınız, siz hardan qazanaq? Tum çırtlaya çırtlaya qazanın. 100 manat, 50 manat, 20 manat, 10 manat, 5 manat civarında əskinazların 4-də bölünmüş kopyaları yerləşdirilib həmən o paketlərin içərisinə. Siz o dördlüyü tamamlayırsınız, hardan almışsınızsa tumu və yaxud gedirsiniz pulunuzu nəq tələb edirsiniz o cümlədən hədiyəvizi. Kökələrdən də ki danışmıram. Göz qabağındadır, vitrini boşaldıblar, ikinci dənəsi qalıb. Demişdim, bugün gətirib oranı dolduracam. Qalmıyor. Hər çay içəndə sütü, qatığı, yumurtası, nə bilim, hər şey onun tərkibindədir. Adı uşaqlar üçündür. Böyüklərimizin də ağız dadına uyğundur. Təşəkkürlər. Rekordun günə baxan tumlarına, rekordun kökələrinə bütün marketlərdən soruşun. Və Xəlifə Şadlı Sarayı. Zahid orada olubdur. Mən bilirəm, orada Zahidin də dostlarıdır. Analoqu yoxdur Xəlifə Şadlı Sarayının. Sumqay, akustikası. Bax, ondan danışacaqdım. Haradan bilsən o mənim? Çünki bir dəfə orada olmuşam, ümumiyyətlə elşənliyinə bilirsən ki, aparıcı kimi elşənlilərini çox gedirik. Mən xəlifənin akustikası kimi Azərbaycanda ümumiyyətlə elə akustikalı zal görməmişəm. Doğrudan. Mən bax ondan danışır. İnsanı yormur, insanın beyni dağılmır. Çox gözəl. Adətən toylarda səsi qaldı. Yəni ona diqqət eləmək lazımdır. Bərbəzəkdənsə imini səsə o, yəni nəzarət eləmək lazımdır. Biri gəlir səsi qaldı, biri gəlir səsi yendi. O məşrubadın bir kinozu var. Yendi, o gəlir qaldı. Yəni xəlifədə adam dilxor olur ansambl olanda. Məsələn, mən toyda çox dilxor olam. Elə biləm ki, qanım qaralır, əvəzdən düşürəm. Amma bir də baxırsan ki, insanları yorur. Mənim günahım deyil, meydanın günahı deyil. Ansamblın günahı deyil, Şadlıq Sarayının səslənməsi düzgün deyil. Xəlifədə bu şeyə xüsusi bir diqqət nəzarət var. Səs yormur. Sonra qonaq qarar qabağına çıxan, o naz neymət. Milli mətbəx var, Avropa mətbəxi var, Şərq mətbəxi var. Nə istəyirsinizsə, xəlifədə çox peşəkar aşbazlar tərəfindən sizin qonaqlarınıza gözəl təyamlar təqdim olunur. Bundan əlavə Xəlifə Şadlı Sarayının 1-ci-2-ci mərtəbəsi Şərq Ticarət Mərkəzi kimi fəaliyyətə başlayıb bu may. Bax, geyim, kecim, nə istəyirsinizsə uşağınıza, özünüzə, xanımınıza nə almaq istəyirsinizsə, orada kosmetik ləvazimatlardan tutmuş hər şey var. Zirzəmisi isə təsərrüfat malları, məişət avadanlıqlarının satış mərkəzidir. Bir sözlə, xəlifəyə gedirsənsə, başqa yerdən gedib heç nə almaq ehtiyac yoxdur. Hər şey orada var. Təşəkkürlər. Reklamlardır, reklamlardan sonra davam edəcək, bizdən ayrılmayın. Diqqətiniz bizdə olsun.
Babatlı, teşekkür ederiz. Günler şirin çağlar, bir gelir düşer yada. Yürek değer ayrılığın, üzüldünsün bu dünya. Teşekkür ederim. Yürek değer ayrılığın, üzüldünsün bu dünya. Ben bu dəqiqə bu məqamda bizim mənim həmkarım, dostum, qardaşım, o cümlədən də kirvəm Mikail Güləddin oğlu izləyir bizi. Hamımızı salamlayır. Bugün Mikailin verilişində sən deyəsən i̇nşallah, axşam. İnşallah. Görürsən də iki qohum düşmüşsən sənin üstünə. Sağ ol, teşekkür ederim. Günorta mən çağıram, axşam o çağır. Allah razı olsun. Mən bundan sonra Humay xanım da keçəcək hücuma sən tərəfə. Hayırlı olmalı. Sənə hamı çox istəməlidir. Sizin sayənizdə. Çox sağ olun. Çox təşəkkür edirəm. Və mənim əziz qardaşım, insan var ki, Humay, adamı istəyən adamı o dəqiqə bilirsən də ki, o səni doğrudan mı çox istəyir, məqsədli mi çox istəyir, yoxsa yalandan mı çox istəyir? Oy, Allah bizi o yalanlardan saxlasın. Saxlasın, bəli. Bizim, mənim çox, rəhmətli anam onu çox istəyərdi, onun üzrünə də mən onu tanıdım. Samir Biləsivarlı var, müğənni. Çox yaxşı oğlandı, hara qədər deyilsən yaxşı oğlandı, bu yaxınlarda da onun da ailəsində çox ağır bir itki üz verdi, qardaşı vaxtsız dünyasını dəyişdi, amma mən həmşə onun yanındayam, Samir sən nə yaxşı ki varsan mənim qardaşım, öpürəm səni bağrıma basıram, üzülmə, həyatda hər şey olur. Və doktorumuz, əziz tamaşaçılarımız, doktorumuzla bağlı zəhnlərimiz, bayaqdanlar Röya xanım mənə söylüyor ki, var. Deməli, Şahin doktor, bilirsiniz, Güney Azərbaycandan gəlib, söhbət İran İslam Respublikasından gəlib. Deməli, hipnozla insanı arıqladır. Yeyirsiniz, içirsiniz, yatırsınız, durursunuz, heç nəyə nöqtə qoymursunuz. Amma arıqlayırsınız. Yəni, hipnoz vasitəsi ilə arıqlayırsınız 10 seansa, inşallah ki, bu nəticə öz effektini göstərir. Şahin doktorun telefonlarını niyə göstərmirik, Röya xanım, zəhmət olmasa göstərək? Bilmək istəyirəm doktora. Yəni, siz deyirsiniz ki, hipnozla arıqlamaq olur. Bəs elə adam var ki, deyir, kökəlmək istəyirəm. Var elə xanımlar ki, çox arıqlar. Var doktor, oradan yerində düşünmək. Kökəlmək də vardır. O da hipnozla kökəlmək. O da hipnozla kökəlmək. Kökəlmək istəyənlər, davasız, dərmansız, iğnəsiz, estetik əməliyyatsız, hipnozla arıqlayırsınız, hipnozla kökəlirsiniz. Deməmişkən, bu insanın beyni ilə bağlıymış. Yəni, bu insanın beyni ilə. Xəstəliklər də var, deyir ki, hipnozla həll olur, çox iyi. Ayrı xəstəliklər. Mən bu yaxınlarda... Təşfəqət arıqlamaq deyir, hər nə mənə istəsün. Hər nə mənə istəsin. Yəni, bütün xəstəlikləri müalicə etdirmək olur hipnozdan. Bəzi xəstəliklərə mükəmmil ola bilir, bəzi xəstəlikləri dərman edir, düzəldir. Bu yaxınlarda Rusiya kanallarının birində baxdım, demək, xanım 8 ildir xərçəng xəstəliyindən əziyyət çəkir. Taylandda, demək, orada gedib başlayıb hipnozla bunu müalicə eləməyə. Müalicə olublar və xanım öz vətəninə qayıdıb 4 aydan sonra gedib həmin xəstə kağızlarından deyiblər, səndə heç bir xərçəng yoxdur, qan xərçəngiymiş. Oldu. Tamamilə həll olunubdur. Mən çox insanın beyin, insan özü birinci özünün xəstəliyindən. Mən özüm şoka düşdüm doğrudan eşidim. Mən özüm şoka düşdüm, yəni belə şey mümkündür mü? Beyninə salar ki, məndə bu xəstəlik var. Mütləq olacaq. Mütləq olacaq xəstəlik. O xəstəliyin xəstəsi olur da o. Deməli, belə deyir, yox, məndə falan şey var deyəsən. Beyninə salır. Heç o xəstəlik onda yox idi. Və davaya darmənə qarşı meyillidir. Məsələn, deyirsən ki, indi adamın çevirəsində olurdu. Deyirsən ki, özüvü toparla, beynindən çıxart bu şeyləri, yaxşı şeylər fikirlər. Deyirsən ki, sağalıram, artıq sağaldım. Yox, dərman kömək eləmədi, o dərman. Bu dərman vəssalama, onun evi yıxıldı. O getdi, da yenişdim, dalınca. İnsan birinci özü özünün həkim olmalıdır. Sən özün özü... Doktor, bir də görsən, xəstə deyil. Özü öz beyninə hipnoz eləyir və o xəstəliyə düşür. Bu cür deyə bilirəm ki, insanın canında duxtur vardı ki, davalar vardı, dərmanlar vardı ki, hələ dərmanı tapmayıblər bu çöldə. Özü özün dərman eləyə bilər. İnsanın bədənin özü duxturdur, özü sistemi var bədəndə, bir təşkilat vardır, bir tərkib vardır, hər xəstəliklə başlayır atışmayı, hər xəstəlik, mübarizə aparır, hər xəstəliklə mübarizə aparır.
psikoloji değil mi yoksa? Psikolojide. Ancak ben bu imkanı özüm gerek yaradan bu mübarize için. Kimlerde ki zayıftı? Al diyor, diyor. Bəli, bəs bunu deyin mənə. Kimler kimlerin ki, məsələn mən deyirəm, insan var ki, xəstə deyil, amma özün xəstə edir. Həqiqətən bir də baxırsın, neçə adamlar oldu ki, dünyalarını dəyişirlər. Məsələn, mənim anamda da bu şeylər baş verdi. Nə qədər çalışdım ki, toparlana bilmədi. Nə qədər çalışdım, ki, toparlan, belə, iynə, dava, dərman, beynin yüklədi o şeylərin üstünə. Ondan sonra da Allah'ın rəhmətinə gedir və çox insanlar var. Deməmişkən, özünüzün həkimi olmalısınız. Yəni, kimlərdə ki, o zəifdir, doktor, Şahin doktor bu şeyi onlarda qaldırır. Oldu, bu oldu. Bir dənə adamla mən danışam, bu 65 kilodan gəlmiş olmuşdu 50 kilo. Kanser giriftarı olmuşdu. Bu, yəni xərçəngdən söhbət. Xərçəng giriftarı olmuşdu. Bu adam belə söyləyirlər ki, bunu şimi dərmanı elər, kimoterapi, şimi ilə dərmanı elər, kimyaterapiya eləyərlər. Doktorlar belə dedilər ki, davam gətirməz, 15 kilo bunun vəzni azalıb, hündürləşib, arıqlayıbdır, bu da bir can yoxdur bunda. Buna bərnamə verdilər, belə dedilər ki, sən gündə 3 dəfə gözləri yumacaqsan, gedəcəksən hipnoza, elə bənzədəcəksən ki, atışeysən sən bunlarla. Meydandır, cəngdir, atışeysən. Xəstəliklərlə. Atışeysən gündə 3 dəfə. Bunları qatacaqsan qabağıva, başından elə çəkəcəksən, qışlarından salacaqsan çölə. 2 ayın ərzində bunu yapardılar təzdən, kimi trapı deyilirdilər, bu işi də görürdülər, ikisin mükəmməl bir-birinlə əncan verir, 2 aydan sonra apardılar, baxdılar, dedilər, heç nə mənə qaldı. Bu beynin təsirin görürsün. Təsəvvür edirsiniz. Və sən təsəvvür... Belə-belə proqramlar var, hə, Şahin doktor? Belə bərnamələr var ki... Bərnamələr yəndə proqramlar var. Proqramlar vardır, bəli. Üstədə onlar bərnamə deyirlərdi İranda. Belə bir proqramlar var ki, tutaq ki, xəstəliklərlə bağlı bir şeylərdir. Və səni sallar ora, sən xəstəliklərlə başlayırsan mübarizə aparmağa. Onları uzaqlaşdırırsan özündən. Və nəticədə özün görsədir. Bir şey var ki, məsələn, mən özüm tez stresə düşən adamam da. Stresə düşən kimi də tez arıqlayıram, belə özümü çökürəm. Amma bir anlıq otururam özümə güzgüdə, baxıram, deyirəm, buma yox, sən güclüsən, qoyma ətrafını sənə gülsün, mərd ol. Elə bil mənə ruh gəlir. Səhər dururam, başlayıram, insan özümdən başlayıram danışmağa ki, olmaz, hara sən özümü salırsan, kimsə qıraqdan sevinəcək. Mən deyək ki, insan özünün həkimi olmalı, Meyla Məlim. Məsələn, bax, bir neçə gün öncə, məsələn, mən dərdir, deyəcəm, bir dənə söyüq, nəsə yedim. İndi oturub fikirəşəm, yuxudan durarkən bir ucağım olsun, boğazım ağrıma baxar. Bir də baxım, bir boğazım şişir. Bugünə qədər xəstəyəm, boğazım da öldürür məni. Özünə yükləyir o xəstəliyi, yox, oyadır o xəstəliyi. O xəstəliyi oyadır. Bu cür deyə bilər. Yatmış xəstəliyi oyadır. Gözləri yumub nə mənə çəksin, o olacaq. Sübh səhər-səhər yuxudan durub istəyir gedə işinə. Hara gedir, gedir, bədbəxtçiliklərimin dalıyacaq. Bədbəxtlikləri çəhdi, yetişəndə, xiyabandan gedəndə yıxılay, qıçısın. Xub, sən əvvəldə çəhdin də mi? Əslində, bu belədir. Bir əl, məsələn, xərçləyən adamlar olur, pul xərçləyən. Məsələn, adətən deyilərmə ki, biləm ki, yəqin bu sənət insanların əksəriyyəti belədir. Çox pətxərc olur. Qıraqdan doğmalarımız, o, nə gəldi, gəldi pul verirsən, nə gəldi, alırsan, məsələn, lazımsız şeylər də. O, niyə belə baxalım? Təsəvvür ki, buradan verirsən, bir də görürsən, Allah buradan getirir. Buradan verirsən, buradan getirir. Amma bütün gün...